Deməli, bu günləri sizin üçün çox qısa bir maraqlı video çəkirəm. Zaldan başladım. Zalda biraz dağınıqlıq var idi. Qərara gəldim ki, bugün hava çox gözəl idi. İstədim, Ramiri də düşüm gəzdirim. Və buna görə də biraz tez bazar yer yığış elədim. Çalışdığım qədər tezləşdirdim ki, düşək biraz vaxt keçirək anabala. Dediyim kimi, bir iki dənə dağınıqlıq var idi zalda, onu əl gəzdirdim və yavaş yavaş geyindik, hazırlaşdıq, düşdük aşağı. Bu süfrəni mən Pepco'dan almışam, indirimlə almamışdım, tam öz qiyməti idi. Əgər bilmirəm, tam dəqiq yadımdadır yoxsa deyil, bu boşqab atlıqlarını mən İkisini səfirəmizə 5 manat almışdım. Belə idi. Yəni ikisi birlikdə idi. İkisi birlikdə 5 manat, bəli. Süfrə tam yarımda deyil. Amma məncə 10 manatdan yuxarı idi. Əgər səfirəmirəmsə. Uşağın oyuncaqlarını yığıram. Bu setka mənim üçün çox rahatdır. Yığmaq. Nəinki, nəsə başqa bir setka alıb yığmaq. Özü üçün də çox rahatdır, çünki götürüb asanlıqla tökə bilir yerə və oynaya bilir. Belə oynamaq üçün balaca bir, necə deyim, bilmirəm, xalçası var. Sərirəm evdəki xalçanın üzərinə, elə başlayıb onun üstündə oynamağa. Artıq sonlandırıram və oyuncaqları bitir. Onları da yığışdırıram. Daha sonra manejin içərisini təmizləməyə çalışıram. Və deyəsən, bacarıram. Təmizləyirəm, bitirirəm. Sonra içərisində olan sərdiyim şeyi təmizləyirəm. Ki, gələndə bilirəm ki, çöldən mütləq şəkildə çox gəzir, çox hava alır, yorulur və bir qədər manejdə qalıb oynamaq istəyir. Və bizdə bu hər gün təkrarlandığı üçün artıq mən bunu vərdiş eləmişəm. Belə, bunu da yığıram, bir kənara qoyuram və biraz çay içim, sonra düşüm, çünki gözə çox opay var idi, yeməsəm olmazdı. Bunu çox bəyənirəm, çox yiyə bilmirəm, amma adətən, yəni, ürəyim istəyəndə biri maksimum, yəni ikisindən kifayətlənirəm. Belə, yeni çay dəmlədim, biraz içim, seriala da baxmaq istəyirəm. Çünki hələ gec deyil və mən serialımın qalanı dururdu. Mən ona baxmasam ürəyim partlayardı. Nəsə qərarımı dəyişdim. Çokopa istəmədim. Çox gözəl bir keks var idi bizdə. Onu mənə, belə deyim, yoldaşımın xalası pişirib gətirmişdi. Çox dadlı idi. Yeməsəm olmazdı. Fikrimdən daşındım və bunu yedim çayla. Həqiqətən çox dadlıydı. Sadə bir keksdir və çox dadlıdır. Yəni, quru deyil. Önəmlisi budur. Mən sizə qısa olaraq, yəni, işlədiyim şirkətin məhsulları haqqında məlumat verim. Mən özüm hal-hazırda, bax, bunu içirəm, maqnezyumu. Tam təmiz orqanik maqnezyumdur. Bu isə D3 vitaminidir, D vitaminidir. Digəri isə mega vitamindir, yəni bütün mineralların və vitaminlərin toplusudur. İçərisində 13 mineral və 8 vitamin qarışığı var və bunu içməklə kifayət qədər biz vitamin, belə deyim, depomuzu doldururuq, yəni depolanmış oluruq. Bəli, burada artıq seriala baxın, hazırlaşıb düşərik. Yuxudan durdu, supunu hazırladım. Dedim, tez bazar yesin. Yəni, heç keyfi yox idi. Hazırlaşdırım. Və çıxal artıq. Kökü, kartoşkanı çox sevir. Belə sup halında düzəldirəm. Verirəm, yeyir. Biz artıq hazırıq. Liftdən düşürük. Və birbaşa hara gedirik. Yaxşı ki, deyirəm bu, yəni belə deyim də, tez-tez şəhərə gəlib gəlmək alınmayanda binanın
aşağısında bizde düşen kimi indi çekeceğim. Yani çok güzeldi, uşaqların oynaması için şərait yaradıblar. Her taraf yani tam uşaqlar için çok yaxşıdır. Rahatdır eyni zamanda. Vəramir de her dəfə yani düşəndə əylənir. Ümumiyyətlə gəzməyi çok sevir. Belə. Demek bu kafada taktı çünkü soyuqdur. Soyuqdur, soyuq. What you do to me, play my emotions like a pair of puppet strings. Did it ever occur to you, my heart's more than a toy. Please go easy on me, babe. Send message after message, forward my call. Next day you'll hear me back like nothing happened at all. What about all the things you used to say to me? This ain't the way it's supposed to be. And you know I wouldn't do that to you. You know I wouldn't treat you that way. No, I've been running, can't catch up. Oh love, what I won't do. Çok maraqlı bir deməli oyun tapmışam burada. Oyun demək olmaz əslində. Bu göstərilən bu taxtaları, yəni bu hissələr, vaqonun hissələridir. İndi bu şəkildə hamısını çıxarır. Məhcədə belə bir şey qurub ortaya çıxartmaq olur. Çox gözəl. Dildo var. Biskit kadar. Demek bu çaylar hakkında danışmak istiyorum. Bu çay. Majita Green. Test firmasının da bunun başka cüveli de olmalı. Prensi de var. Var.
tutmuyordu. Bak burada bak benim arkadaşım. Gece geldin ana kurban. Gece geldin. Yaxşı geldin. Yani o artık oynuyor ve ben işimin başına geçeceğim. Deməli, nə haqqında danışmaq istəyirəm. Mənim evdən işlədiyim rəsmi bir iş var. Bəli, rəsmi işdir. Deməli, siz bu haqda, mən bilən əksəriyyətiniz bu haqda məlumatınız var. Qeyd edim ki, bu şirkət bir dünya brendidir və bu şirkətdə demək olar ki, yüksək şəkildə gəlir əldə etmək mümkündür. Hətta bizim bir neçə respublika üzrə tanınmış qadınlarımız var ki, sırf bu işlə məhz öz adlarını tarixə artıq demək olar ki, keçiriblər. Çünki saysız dərəcədə əməkdaşlarımız var. Bu şirkətin özəllikləri haqqında danışmaq istəyirəm əvvəlcə sizə. Şirkət Saberin Wellness şirkətidir və bu şirkətdə bütün məhsullar, deməli, kozmetik, baxım, eyni zamanda bu şirkətdə vitaminlər, qida əlavələri və s. kimi məhsullar var. Məhsulların özəlliyi nədən ibarətdir? Məhsulların özəlliyi ondan ibarətdir ki, deməli, burada olan məhsulların hər biri demək olar ki, orqanik məhsullardır. Bəli, bəli, onların heç bir kimyəvi qatqısı yoxdur. Mən qeyd edim ki, məhsullar tam-tamamı ilə orqanik məhsullardır və məhsulların heç biri heyvanlar üzərində belə deyim, təcrübədən keçirilmir. Bu çox gözəl bir özəllikdir şirkət üçün. Bu şirkətdə demək olar ki, həm ailəmin, həm yaxınlarımın, həm özümün belə sağlamlığı məhz bu şirkətdən belə deyim də, yəni asılıdır. Çünki biz kənardan heç bir vitamin zakaz eləmirik, belə deyim, heç bir ölkədən vitamin vurmuram, zakaz eləmirəm. Sırf məhz hər bir şeyimizi biz bu şirkət vasitəsilə əldə edirik və bu şirkətdə rəsmi olaraq çalışıram. Təbii ki, mənim də hədəfim var, inşallah ki, əldə edəcəm. Əgər kimsə də bu videonu izləyirsə və evdar xanımlar, hətta evdar olmayan xanımlar belə, kənarda işi olan, dövlət işində işləyən və s. kimi heç bir fərqi yoxdur. Sadəcə 4-5 saatınızı bu işə sərf edirsiniz və böyük məbləğdə gəlir əldə edirsiniz. Bəli, mənim də məqsədim avtoproyektə qoşulmaqdır və belə deyim, ondan sonra daha-daha gözəl-gözəl proyektlər əldə eləməkdir. Bundan əlavə şirkətin 1996-cı ildən artıq fəaliyyətdə olması və böyük bir dünya brendi olması bizim üçün bəllidir. Şirkətdə deməli, bundan əlavə körpə uşaq kozmetik məhsulları da var, istehsal olunur. Hər bir məhsul haqqında məlumatı, belə deyim, iş barədə, biznes barədə məlumat əgər əldə eləmək istəyirsinizsə, videonun da, yəni alt hissəsində qeyd edəcəm. Eyni zamanda həm Instagram səhifəmi, həm də mənimlə işləmək istəyən, çalışmaq istəyən və bu işi tez götürmək istəyən, belə deyim, daha tez dərk etmək və qavramaq istəyən xanımlarımızla peşəkarcasına canlı başla çalışmağa, yəni hazıram. Tək ki siz istəyin, siz güclü olun. Hər bir xanım burada belə deyim, çox sərbəst şəkildə evdən işləyə bilər. Yəni, bu mümkündür. Burada heç bir, belə deyim, təcrübədən istifadə olunmur, diplomdan istifadə olunmur, heç bir, belə deyim, artıq nəyəsə ehtiyac yoxdur. Əgər dil biliyi bilirsinizsə, bu sizin özünüz üçün çox avantajdır. Çünki digər ölkələrin əməkdaşları ilə işləmək üçün bilmirsinizsə, yenə də bu sizin üçün heç bir, belə deyim, mənfi bir şey deyil, yəni işləmək mümkündür.
Məhsullarımız çox gözəldir, çox zəngindir. Eyni zamanda mən özüm də məhsullarımız barədə videolar, video çaxlar çəkirəm və paylaşıram lazım olduqca. Ən çox məhsullarımız haqqında Instagram səhifəmdə məlumat vermişəm. Və çox uzun danışmaq istəmirəm. Düşünürəm ki, lakonik şəkildə yetərincə mən danışdım. Əgər mümkünsə mənim videolarımı izləyirsinizsə, sevirsinizsə, bəyənirsinizsə, abunə olun kanalıma və mənə dəstək olmaq üçün, mənə daha da yaxşı bir motivasiya olsun deyə yeni-yeni videolar paylaşmaq üçün videomu like etməyi unutmayın. Sizi sevirəm. Çox sağ olun.